Salam əziz dostlar, hörmətli həmkəndlilərimiz. Bugünlərin biz öz kəndimizdəyik, Laçın rayon Qozlu kəndi. Və 30 ildir ki bu kənddə bir dənə musiqi belə çalınmayıb. Bugünlərin mənim əziz dostum, qardaşım, Kəlbəcədən olan belə deyək de, çox ziyalı bir insan. Emin Rəcəbli bugünlərim kəndimizə gəlibdi məndən. Çox sağ olsun, mən ona ayrıca öz təşəkkürümü bildirirəm ki, məni qırmadı, gəldi. Və düşünürəm ki bugünlərim burada bir Türkün ruhunu ifa edən bir saz. Saz. Və belə deyək de, Emin müəllim, mən səni salamlayıram burada qardaş. Hoş gəlmişsən bizim kəndimizə. İnşallah mən də Kəlbəcərə gedəcəm. Sizin kətdə sizi salamlayacağam. Bu gözəl videonda inşallah orada çəkəcəyik. Söz sizindir. Mən də təşəkkür edirəm Murad müəllim. Buradan bütün Laçın əhlinə salamlar olsun. Allahın bu günə çox şükür. Yəni əslində bu günlər bir xəyal idi. Şəhidlərimizin sayəsində bu gün real oldu. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Bizə hörmətli həmkəndlər, heç kimin dinciməsən, heç mən öz həyətimizə də bu saz çalmıram. Bu saz inşallah öz məktəbimizin, çünki məktəb kəndinin bir yaşayış yerinin belə deyək də, tərkibində ən ictimai olan bir yerdir. Çünki həm də məktəb bizə elm verib, salat verib. Mən də ona görə düşünürəm ki, hamı üçün doğma olan, nəzə olan məktəbin qarşısında bu belə deyək də, mərasimi keçirək. Buyur. Şənəcimin bir şeiri var müəllim, onu xoşdur, buyurun. Çatdırmaq istəyirəm. Yəni o şeir açan şeir idi, onun bir tarixini də mən danışmaq istəyərdim ki, yəni maraqlı olsun. Allahın bu günlər çox şükür, o qıfılları açar da tapılıb, Allahın bu günlər çox şükür. Prost, yəni köhnə şeir olsa da bir təsirli şeirdir, istəyirəm sizi ərmağan edeyim. Bizimlə bir dəstə açar gəlibdi. Məhlənin açarı, evin açarı. Bəh. Kefim qıfıllarım üzümdə mənim, qalb evinizdə kefin açarı. İnadı bəyli füqarım sınıf, o da qalaq qalaq il altındadır. Bilirəm, qapımız o vaxtdan yanıb, qıfıl bir kalafa kül altındadır. Can qardaş, can. O qıfıl dil açar günün birində, sükutun içində əriyir, itir, onun torpaq dolmuş açar yerində, hər bar bir əsrət səhibdir. Can qardaş, can, çox sağ ol. Qapılar görmüşəm o vaxtdan bəri, bu dərdin ışığı içəri düşmür. Mən neyləyim, özcə qafıya bizim qafımızın açarı düşmür. Can qardaş, can, var ol. Hayara üst tutdum, qıfıl göyərdi. Ümid qıfıllıdır, arzu qıfıllı. Bu talib qismət, yazı qıfıllı.
Yaxşı çözgələr açar göndərdi. 10 ildir bozqurdun ağzı qıfıldı. Ağlan oğlu, ağlan oğlu. Çaşdı mı tərk etdi oba yurdunu? Dərdi köçüsünü aşırıb gəldi. Bizdə ürəyə bax, baba yurdunu bir pası qıfıla tapşırıb gəldi. Vay, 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 vay. Dağlar qayalardan asılı qaldı. Bulaqlar ağladı, kiridi orada. Bu boyda həsrətin, bu boyda dərdin. Açarı buradadır, kilidi burada. Əvvəl belə idi, açarı oradadır, kilidi burada. İndi isə Allah ikisi də buradadır. Çox şükür. Sağ ol, sağ ol şair. Təşəkkür edirik. Çox sağ olsun. Sağ olun. Salamlayırıq biz onu. Minnətdaram. Çox sağ ol qardaş. Sağ ol.